də orbita əyilmişik, yəni planet Urandır. Mənim üçün ən maraqlı planet Veneradır. O ölçüsü, kütləsi və tərkibindəki oxranlara görə Yer planetinin əkizi adlandırılır. Əgər mən kosmonavt olsaydım, qırmızı planet adlanan Marsı görmək istəyirdim. Deyilənə görə Marsda buzluqlar var. Yer Günəş sistemində həyatın mövcud olduğu tək planetdir. Mənə ən maraqlı gələn planet Saturndur. Belə ki, onun sıxlığı suyun da sıxlığından daha azdır. Mars bugünə qədər ən çox kosmik gəmilər göndərilən və gələcəkdə insan məskənlərinin mövcud olması gözlənilən planetdir. Deyilirək Günəşə ən yaxın planet olmasa da, tərkibindəki karbon dioksidə görə ən isti planetdir. Saturnun ətrafındakı halqalara görə digər planetlərdən seçilir. Mənim ən sevdiyim planetdir. Pluto 1930-cu ildən 2006-cı ilə qədər Günəş sistemin 9-cu planeti kimi qəbul etmişdir. Sonralar isə cırtdan planetlər siyahısına əlavə olunmuşdur. Müasir dördgünlər raketlərdə kosmik gəmi ən yuxarı hissədə yerləşir. Uçuş zamanı raketin digər hissələri növbə ilə raketdən ayrılır. Raketin hərəkəti reaktiv hərəkətdir. Reaktiv hərəkətin nəticəsində cisimdən bir hissə ayrılır və müəyyən istiqamətdə hərəkət edir. Cismin qalan hissəsi isə bunun əksinə böyük sürətlə hərəkət alır.